müharibə başlayan dönemden artık başladı mən də həm müharibə əleyhinə bayan statuslar fikirlər ümumiyyətlə müharibəyə qarşı olan bir mövqeyimi bildirmək üçün yazırdım. Bilmirəm, fərqli-fərqli təhdidlər edirlər, yəni ki, daxili mesajı yazırdılar. Mən həmin vaxt bir xeyli daxili mesajı təhdid gəlmişdi. Yəni, təhdidlərə çoxuna heç baxmadım sözünüzü, heç sildim, getdilər. Nə bilim, nömrəvi atdı, belə deyən olurdu, ünvanı belə deyən olurdu. Mən də açıqcası, yəni ki, nömrənin də ünvanı da publik status şəklində sosial şəbədə paylaşdım ki, bu mənim ünvanım, bu da nə bilim, telefonum kim istəyir, gəlsin də. Yəni, söhbətə çağırırlar, Zburqaya çağırırlar falan belə. Anonim nömrələrlə təhdid və təhqir mesajları alırdım gün ərzində yüzlərlə. Mən o təhdidlərdən daha çox alıram. Bir qrupu pasiv təhdid formasıdır. Məsələn, mesaj yazaraq təhdid edirlər və yaxud da necəsən. Əksi olan isə olmuşdu, yəni məndən xeyli şikayət olundu ki, 2-3 dəfə qurumlara çağırıldım. Digər tərəfdən bir neçə dənə, məsələn, gizli yazışmalar olub ki, mənə, nə bilim, xəbər alıb ki, filan onun öldürəcəyi, döyəcəyi məsələləri danışanlar. Bir neçə belə məlumatları publik paylaşdım. Amma belə birbaşa mən dövlət orqanına şikayət eləmədim. Niyə? Çünki dövlət bunu istərsəniz görür. Yəni, əgər dövlətin borcudur ki, hüquq mühafizə orqanı borcudur ki, məsələ təhsilgəri o şikayət elədi, yaxud eləmədi, o adamı qorusun. Bir çox hallarda biz görmüşük ki, siyasi partiyaların fəalları gəlib ofisdən götürüblər və yaxud yaşadığı evdən götürüb hüquq mühafizə orqanları aparıblar. Və deyiblər ki, küçədə ünvansız söyüş söyüldü və buna görə də inzibati qaydada həbs olunur. Amma bu insanlar sosial şəbəkələrdə, kütləvi informasiya vasitələrində, hətta hüquq mühafizə orqanlarının inzibati binalarında açıq təhqirlər edirlər, təhdidlər edirlər, kifayət qədər böyük cinayətlərə yol açacaq açıqlamalar və çağırışlar edirlər. Və hüquq mühafizə orqanları deyir ki, biz tədbir görə bilmirik, çünki qanun bizə imkan verir. Bu şəxslər bu diskriminasiyaya ona görə məruz qalırlar ki, tənqidi çıxışlara yol veriblər. Hökumət, hakimiyyət, birinci, ikinci, üçüncü şəxslər barədə. Bu özü Azərbaycanda mən nifrət etkini qoyuram bir kənara. Hökumətin özünün gözümsüzlüyünü göstərir. Yəni, gözümsüzlük olanda, yəni, tənqidə qarşı gözümsüzlük ortaya çıxanda, bu artıq cəmiyyətdə istər-istəməz ifadə azadlığını təhlükə altına alır. Sadəcə, dövlət çıxıb deməlidir ki, ölkə konstitusiyasına görə bütün vətəndaşlar qanun qarşısında bərabərdir və başqalarını öldürməyə, döyməyə, zorakılığa səsləyənlər məsuliyyət daşıyırlar və onlar haqqında ölçü götürürlər. Bunu etmir. Bunu etməməkdə dediyim ki, niyyət odur ki, o bəlli bir çoxluq var. O çoxluğun, mən deməzdim, təpkisindən çəkinir, təpkidən çəkinmir. Təpkidən çəkinsəydi, insanların gününcə orada çağırıb polis döyməzdi, bilir ki, yəni, işkəncəyə məruz qoymazdı, əsər var. O sadəcə olaraq belə deyək, demokratik yumşalmağa, demokratik açılmağa, demokratik mədəniyyətin bu ölkəyə
ayaq basmasına maraqlı deyil.